Qardaşlar, hər vaxtınız xeyir olsun. Bu rolları endirmə qoymuşdum. Bir harasa bir 10 dənəsini satdıq. Bax görürsüz, 5-6-sı qalıb. Bax bunlardan 1, 2, 3, bu yox. Bax 1, 2, 3, 4, 5, 6, 7, 8 dənə qalıb, 9 dənə əstəğfurullah. 20 dənə idi. Onlar da ki bir neçə dənə qardaş xahiş elədi. Yəni rayonlardan zaddan ki gələ bilmirəm. Mən avqust ayının 15-inə qədər qoymuşdum bunları endirimə 100 manata. Bir dənə bundan başqa bunların hamısı 100 manatdır. Bax görürsüz 204, 212 kuzaların 100 manatdır. Bir dənə çeşka 4 gözünkü yəni qiymətləri fərqlidir. Ona aşağı qiymətdir. Ona görə bax 204-dür. Görürsüz bax o 204-dür. Bir dənə onlar qardaşlar o forması fərqli olanlardır. Onlar kəpənəklilərdir. Onların qiyməti 150 manatdır. Bax gördüyünüz. Qalan hamısı, bir də bax burada bir iki dənə rollar var ki, qiyməti fərqlidir. Hamısı 100 manatdandır. Bax 212, 204-dən asıldı. Kimə ehtiyacsa qardaşlar yaxınlaşsın götürsün. Avqust ayının 20-sinə qədər qardaşlar uzatmışam. Avqust ayının 20-sinə qədər kim Vita, Sprinter, traktor, nə bilim, Gazel kim nəyə qoymaq istəyir, yəni hamısına gedir. Şturvalları eynidir. Gəl götür apar qardaşım.